qoya bilərsiniz? Bəli. Hə? Həvəsiniz var oxumağa? Onda başlayaq. Beləliklə tanış olun, Coldünya qrupu. Birdən-birə Azərbaycanca bu ritmlər altında musiqi səsləndirmək, eşitmək və onu ifa etmək çox qeyri-adidir. Bu qarşılayın. Моя студенческая молодость пришлась на те годы, когда абсолютно все заслушивались музыкой группы Колдунья. Benim dokunlarım Teymur Nadir idi. Axşamınız xeyir Bakı. Keyfiniz necədir? Əla yoxsa bomba? Çıxış edir. Coldünya rok-grupu. Position number 7 has been firmly taken over the week by the band QEYRİ RƏSMİ. This is a band from Azerbaijan. QEYRİ RƏSMİ öz ifasından cəlb edir. O ekspresiya, o sərbəstliyi də vardır müəyyən qədər. Yeganə qrup QEYRİ RƏSMİ idi. Yaxşı ifaları var. Yaxşı ideyaları var. Гениев в этой группе. Нет гениев. Но они все так друг друга дополняли, что получалось нормальная группа.